Məndən tez-tez soruşurlar ki, nəyə görə biz uşaqlara oyuncaq almalıyıq, hansı oyuncaqları almalıyıq? Ümumiyyətlə uşaq məktəbə getməyə başlayırsa, nə ehtiyacı var oyuna? Uşağın hər yaş dövründə oyuna və oyuncağa ehtiyacı var. Xüsusilə məktəb yaşında, yəni xüsusi ehtiyacı var, çünki uşaq oyun prosesində öyrənir. Yəni uşaq inkişaf edir, daim həyatı boyu öyrənir, ətrafdan götürür və bunu ən yaxşı da prosesdə öyrənir. Yəni biz bir var uşaqla danışıb deyirik ki, sən bunu belə eləməlisən və yaxud bunu belə öyrənə bilərsən, amma biz bunu oyun prosesində ona göstərəndə o bunu daha yaxşı öyrənir. Məsələn, elementar rəngləri öyrədərkən biz sadə bir rəng göstərib deyə bilərik ki, bu qırmızı rəngdir, bu yaşıl rəngdir. Amma biz onu oyuncağınla, məsələn, deyək ki, hansısa fiqurlarla biz onu ona veririk. Deyirik ki, məsələn, mənə qırmızı üçbucağı ver və yaxud nə bilim sarı topu ver. Bu uşağın yaddaşında daha yaxşı qalır. Ümumiyyətlə oyun uşağın inkişafının təməlidir. Yəni oyun yoxdursa, uşağın həyatında oyuncaq yoxdursa, birmənalı olaraq o inkişaf edə bilməz. Ola bilər ki, indi yaşlı nəsil deyə bilər ki, məsələn, bizim oyuncaqlarımız yox idi. O dövrdə bu qədər fərqli xüsusi oyuncaqlar yox idi. Amma o dövrün də özünə məxsus oyuncaqları var idi və uşaqlar özləri oyuncaq düzəldirdilər. Yəni yenə də oyun prosesində uşaq öyrənirdi və valideynin xüsusilə uşaqla vaxt keçirməsi bu çox önəmlidir. Çünki həm oyun prosesində dedik ki, uşaq öyrənir, həm də ailəsi ilə vaxt keçirmiş olur. Yəni uşağın çox təməl ehtiyacları var: sevgi görmək, diqqət görmək, ailəsindən qayğı görmək və bunu oynayarkən əgər görürsə ki, valideyn də ondan həvəslidir, hansısa oyuncaqlarını valideyn də oturub onunla oynayır. Elə bir valideyn uşağın səviyyəsinə enmiş olur və uşaq həm də dəstəkləndiyini, sevildiyini görmüş olur. Bizim üçün çox sadə, hətta yorucu bir proses ola bilər. Valideyn işdən gəlir, vaxtı yoxdur, həvəsi yoxdur, amma uşaq onu demək olar ki, gün ərzində səbirsizliklə gözləyir. Hətta bağçaya gedib öz dostlarıyla oynayan uşaq belə öz valideyni ilə olan oyun saatını çox belə xüsusi səbirlə gözləyir ki, bircə axşam olsaydı, anam gəlsəydi və atam mənlə top oynasaydı. Bəs hansı oyuncaqlar almalıyıq uşaqlara? Hər yaş dövrün özünün oyuncağı var. Yenə də mən o mövzuya qayıtmaq istəyirəm ki, məktəbə gedən uşağın əlindən oyuncağı alınır və artıq dərs zamanıdır. Sən belə deyək də məktəbə gedirsənsə artıq dərslərinə fokuslanmalısan. Bu əksinə uşağı məktəbdən soyudur. Yəni uşaq məktəbə başladığı anda onun bütün oyuncaqları götürülürsə, əslində uşağın biz məktəbi sevməməsi üçün ona şərait yaradırıq. Ona görə də məktəb yaşında oyuncaqlar ola bilər ki, forması dəyişə bilər və yaxud oyun saatı azala bilər. Əvvəlki kimi bütün günü uşaq oyuncaqla oynamaz, amma mütləq gün ərzində onun yarım saat, 1 saat oyun saatı mütləq olmalıdır və eyni zamanda o dərs prosesini də valideyn oyun şəklində təqdim edə bilər uşağa. Rəqəmlərin öyrədilməsi olsun, rənglərin öyrənilməsi olsun, heyvanlar aləmi olsun. Yəni elementar biliklərdən mürəkkəbə doğru. Və hər formada oyuncaq var. Hər yaşa görə çox həddindən artıq çox seçim var uşaqlar üçün. Ona görə də mütləq məktəb yaşına xüsusi diqqət edilməlidir ki, uşağın digər dərs saatından, nə bilim, təməl ehtiyaclarla bərabər onun o oyun saatı da mütləq ona verilsin. Və yaşa görə oyuncaqları necə seçirik? Kiçik yaşlı uşaqlarda daha sadə, daha taktil, toxunmanı inkişaf etdirən biz oyuncaqlar seçirik. Bu hər hansı kukla ola bilər, nə bilim, hər hansı fiqurlar, rəngli, göz oxşayan, hərəkətli fiqurlar ola bilər. Çünki uşaq ətrafa həssasdır və hər şeyi, belə deyək də, ətrafdan öyrənir. Onun üçün hər şey yenidir, bütün informasiyalar və daha çox, məsələn, əgər hansısa bir, belə deyək, oyuncaqdırsa, sən görürsünüz ki, içində biz düyü deyirik, amma əslində içindəki düyü deyil, o toxunanda müəyyən hiss yaradır uşaqda, ona maraqlı gəlir, ona toxunmaq istəyir və bunlar uşağın həyatında həmin yaş dövründə olmalıdır. Kiçik danışıram, kiçik yaşlarda, məsələn, deyək ki, körpə deyək ki 0-6 ayında uşaq hələ ki daha çox yuxuda olur, daha çox belə deyək də onun başının üstündə hansısa hərəkətli oyuncaqlar olur, amma daha çox oturmağa başlayandan sonra, iməkləməyə başlayandan sonra bu tip oyuncaqlar uşağın
oynamasa bizə elə gəlir ki, uşaq oynamır. Valideynlər adətən şikayət edirlər ki, alıram 1 saat maraq göstərir, atır o tərəfə. Bu çox normaldır və təbiidir. Ümumiyyətlə uşağın diqqəti maksimum 3 dəqiqə bir şeydə fokuslaya bilər ki, bu da böyük yaşlı uşaqlara aiddir. Daha çox məktəbli yaşında olan uşaqlar. Kiçik yaşlı uşaqların fokusu isə daha tez dağılır. Ona görə də uşağın əslində oyuncağı kənara atması, həvəslə aldığı oyuncağı maksimum bir gün özündən saxlayıb sabahsı gün ona baxmaması çox normaldır. Amma bu demək deyil ki, biz ona oyuncaq almamalıyıq. Çünki bir yaşı var ki, uşağın həmin yaşda o oyuncaqlara və öyrənməyə ehtiyacı var. Heç bir uşaq 16, 17, 18 yaşında maşını olsun istəmir ki, otursun, nə bilim, pultla istifadə olunan maşın sürsün və yaxud qatar olsun. O bir mərhələdir. Yəni uşağın həyatında oyun fəaliyyəti mütləq olmalıdır. Hər bir yaş üçün uşağın fəaliyyət növləri var. Ən kiçik yaşlar oyundur, sonra keçir təlim fəaliyyəti, yəni məktəb yaşında, sonra da artıq həmyaşlılarla ünsiyyət dövründə. Yəni heç bir uşaq ünsiyyət dövründə oyun oynamaq istəmir və yaxud da təlim yaşında kiçik hansısa oyuncaqlarla, kuklalarla oynamaq istəmir. Hər yaş üçün uşağın özünün oyuncağı var və xüsusilə 3 yaşından başlayaraq uşaqlar üçün daha inkişaf etdirici, onları məktəbə hazırlayan oyuncaqlar mütləq olmalıdır. Bu müxtəlif puzzlelar ola bilər, bu müxtəlif konstruktorlar ola bilər. Məsəl üçün belə bir tipli oyuncaqlar deyək ki, məsəl üçün bu çox funksiyalı bir oyuncaq sayılır əslində. Çünki burada həm siz ona fiqurları öyrədə bilirsiniz, həm rəngləri öyrədə bilirsiniz, həm puzzle olaraq yerinə yerləşdirməyi öyrənir, həm də burada kiçik bir belə deyək, məntiq məsələsi kimi, məsələn, bu birləşdirib bir fiqur almalıdır bunlardan. Yəni siz bir oyuncağı alanda bir neçə formada ondan istifadə eləyə bilərsiniz. Digər bir məsələ isə, məsələn, bir dəfə valideyn bir uşağı gətirmişdi müayinəyə və deyirdi ki, uşağım heç bir oyuncaqla oynamır. Ümumiyyətlə uşaq çox sakitdir, heç bir şeyə reaksiya vermir. Və müayinə zamanı məlum oldu ki, uşaq həmin oyuncağı necə oynayacağını bilmir. Yəni ki, bütün bu oyuncaqlar onda var, amma sadəcə alınıb ona. Yəni uşağı oyuncaqla necə oynandığını göstərmək vacibdir. Məsələn, konstruktoru bunu məsəl üçün deyək ki, siz saniyə qoşub onda biraz rəqabət hissi də yarada bilərsiniz. Məsələn, görək bunu nə bilim 60 saniyəyə və yaxud 30 saniyəyə bunu yığa biləcəksən və yaxud 1 dəqiqəyə bunu yığa biləcəksən. Belə-belə o rəqabəti artıra bilərik. Çünki uşaqlar o rəqabət hissini sevirlər. Və hər yaş dövrü üçün mürəkkəbdir. Məsəl üçün, bu tip bir oyuncaq daha yuxarı yaşlarda, məktəb yaşında uşaqlar üçün daha, belə deyək, yaxşı olardı. Və yaxud da ki, bu çox sadə görünsə də ki, üzümdür. Burada nə var ki, bir dəfə valideyn dedi ki, çox sadədir. Burada nə var ki, bunu yığa bilərəm, amma bəlkə bir seans boyu cəhd elədi və heç bir halda yığa bilmədi. Çünki yenə də burada biraz təfəkkür məsələsi, səbir, yəni uşaqlarda bu var. Böyüklər adətən deyir ki, səbrim çatmır, amma uşaqlarda o səbir, o rəqabət hissi, o bir başladığı işi sona çatdırmaq hissi olduğuna görə uşaqlarla maraqlıdır və valideyn də o prosesə qoşulub o rəqabəti yaradanda uşaq da ona maraqlı gəlir o oyuncaqlar. Yəni bütün elə valideyn var ki, bütün oyuncaqları alır uşağı. Uşağın sadəcə oyuncağı var, amma oyun prosesi yoxdur və valideyn də o prosesin bir hissəsi deyil. Elə valideyn var ki, sadəcə əlində olanlardan yeni nələrsə düzəldir. Məsələn, bəzi valideynlər deyə bilər ki, mənim çox da əlçatan deyil bu oyuncaqlar mənim üçün və yaxud da ki, maddi olaraq imkanım yetmir. Amma özü də çox sadə evdə düzəldə bilər, rəngli kağızlardan oyunlar düzəldə bilər, düyü və qreçkadan oyunlar düzəldə bilər. Məsəl üçün, deyək ki, bir-birinə qarışdırıb uşağa təklif eləyə bilər ki, bunları bir-birindən ayır və yaxud torbaların içinə yığıb o taktil hissləri inkişaf etdirmək üçün uşağa verə bilər. Və yaxud da ki, evdə olan müxtəlif, nə bilim, əlin altında olan müxtəlif tərəvəzlərdən istifadə eləyə bilər. Yəni ki, biraz biz özümüz o fantaziyamızı işə salanda, uşaq da bu işdə bizə kömək edir. Çünki uşağın fantaziyası bizdən həmişə daha yüksəkdir. Və mürəkkəbləşdikcə, məsələn, 3 yaşından, deyək ki, 4 yaşına qədər uşaq hansısa bir rəngli oyuncaqlar
oyuncaqlarla, puzzle'larla və yaxud konstruktorlarla oynayır. 4 yaşından sonra artıq təlim fəaliyyətinə hazırlıq mərhələsi başlayır. Artıq qələm tutmaq öyrənməlidir. Rəngli karandaşlarla, sulu boyalarla işləyə bilər. Sonra məsələn qayçıdan istifadəni öyrənə bilər, amma bu təbii ki, valideynin nəzarətində olmalıdır. Uşaqlar xoşdurlar məsələn qayçı ilə çoxlu kəssinlər kağızları və sonra onu belə istifadə eləməklə oyunun bir hissəsi kimi və plastilinlə oyun, sulu boya ilə oyun. Bəzən valideyn istəmir ki, nə bilim, üst-başı batır, nə bilim, divarı boyuyur. Məsələn, divarın bir hissəsini uşaq üçün ayırmaq olar, evdəki uşaq orada istədiyi qədər yazsın, çəksin və yaxud hər bir şərait var indi əslində ki, belə geyimlər var, uşaq geyinir, sulu boya ilə oynayan zaman heç bir halda üst-başı batmır, sonra çıxır və o yuyulur həmin paltar. Yəni ki, biz əslində istəsək, belə deyim, hər bir vasitə var əlimizin altında uşaqlar üçün və yenə deyirəm, uşağın oyun yoxdursa həyatında onun inkişafı tam deyil. Ya yarımçıqdır, ya da ümumiyyətlə orada inkişafdan söhbət getmir. Nitqi də ləngiyir, uşağın idrak prosesləri hamısı bir-birindən əlaqəlidir. Əgər qələm tutmağı öyrənmirsə uşaq, heç vaxt əlinə karandaş almayıbsa, mütləq şəkildə o baş beyin təfəkkür inkişafı ləngiyir. Çünki yazı canlıları belə deyək də inkişafa aparan bir ixtiradır və digər canlılardan da bizi fərqləndirən odur ki, şuurumuz inkişaf edib və bu da daha çox baş barmaqla belə deyək alınır. Elə uşaqlar var ki, məsəl üçün 5 yaşı var, 6 yaşı var, artıq məktəb yaşındadır, amma heç bir halda nə qələmdən istifadə edə bilmir və yaxud nə heç vaxt plastilinlə oynamayıb, yəni o kiçik motorika inkişaf eləməyib. O uşaqların dərsi öyrənməsi, dərsi mənimsəməsi də çətin olur və həmin uşaqlar belə deyim, məktəbə gedərkən çox əziyyət çəkirlər. Onsuz da indi məktəb dərsləri kifayət qədər ağırdır uşaqlar üçün. Bunu bir qədər də oyun prosesinə çevirmək, bir qədər onlar üçün daha əyləncəli eləmək lazımdır. Və məktəb yaşından sonra böyük yaşlı uşaqlar üçün də kifayət qədər çoxlu oyunlar var. Uno ola bilər, Renzo ola bilər. Hansı ki, bizim belə deyək də mədəniyyətdə çox da tanış deyil o oyunlar. Biz daha çox stol üstü oyunları, lottodur, nə bilim, şahmatdır, dominodur. Bu oyunlar bizə daha çox tanışdır və müşahidə etdiyim qədər də o oyunlar uşaqlara o qədər də maraqlı olmur. Amma digər oyunlar ki var, artıq onları satışda da kifayət qədər rahat tapmaq olur. Bu yeniyetmələrin məsələn diqqətini cəmləmək üçün, valideynlə münasibətlərini belə deyək yaxşılaşdırmaq üçün, vaxt keçirmək üçün həmin oyunlar heç olmasa həftədə bir dəfə məsələn valideyn oyun saatı təşkil edə bilər. Çünki yeniyetməlik yaşı elə bir yaşdır ki, valideynlə uşağın münasibətləri bir qədər zəifləyir və aralarındakı məsafə böyüyür. Uşaq o qədər də evdə vaxt keçirmək istəmir, valideyninlə vaxt keçirmək istəmir. Və valideynlərin belə deyək ən çox etdiyi səhvlərdən də biri odur ki, uşaq yaşında, uşağın nə vaxt ki ona ehtiyacı var ki, onunla oynasın, vaxt keçirsin, hətta uşaq səhərdən axşama qədər valideynlə vaxt keçirməyə razıdır. Həmin yaşlarda valideyn uşağa vaxt ayırmır. Kimisi ev işlərinə görə, kimisi işlədiyinə görə, nə bilim, kimisi bəlkə də sadəcə istəmədiyinə görə. Amma artıq elə yaşlar ki var, artıq yeniyetməlik yaşıdır, uşaq öz həmyaşıdlarla görüşmək istəyir və artıq valideynlə oynamaq ona bir o qədər də maraqlı deyil. Valideyn həmin yaş dövrünə başlayır uşağa daha çox vaxt ayırmağa. Burada da konfliktlər başlayır. Amma yenə də həftədə bir dəfə və yaxud bəlkə də ayda 2 dəfə yeniyetməlik yaşında da uşağa bu şəraiti yaratmaq olar ki, o zəifləyən münasibətlər daha da belə deyək də qopmasın. Oyuncaq alarkən nəyə diqqət etməlidir valideynlər ümumiyyətlə? Ən birinci təbii ki, keyfiyyəti önəmlidir. Çünki qırıla bilər, uşağın əlinə bata bilər, xüsusilə plastmas oyuncaqlar, yəni plastikdən olan oyuncaqlar ağzına apara bilər və yaşla
oyuncağın ölçüsü də çox önəmlidir. Məsəl üçün, çox xırda oyuncaqlar, hansı ki, mozaika olan oyuncaqlar var ki, uşaqlar onları yerlərinə, yuvalarına yerləşdirməlidirlər. Bu tip oyuncaqlar kiçik yaşlı uşaqlar üçün təhlükəlidir. Çünki burnuna sala bilər, ağzına apara bilər. Ona görə də ölçüsü və keyfiyyəti ən birinci önəmlidir. İkincisi, ən önəmli məsələ mənə elə gəlir ki, uşağın özünün fikridir. Uşaq ümumiyyətlə bu oyuncağı istəyirmi, onunla oynamaq istəyirmi ümumiyyətlə? Çünki bəzən sadəcə valideynin özünün xoşuna gəldiyi üçün alır və yaxud da sadəcə elə düşünür ki, bu uşaq üçün əhəmiyyətli ola bilər və nəticədə uşaq sevmir o oyuncağı, oynamaq istəmir və valideyn də pulu boşa getmiş olur. Valideyn hisslənir, deyir ki, vəbşi sənə bir də ümumiyyətlə oyuncaq almayacaq. Ona görə də yaxşı olar ki, uşağın istəyi nəzərə alınsın. Çünki valideyn aşağı-yuxarı övladını tanıyır və bilir ki, hansı belə deyək, sahəyə uşağın marağı daha çoxdur. Maşınmı daha çox sevir, səsli oyuncaqlarmı daha çox sevir, yoxsa puzzle. Elə uşaq var ki, məntiqi təfəkkürlüdür və uşaqlar puzzle'dır, konstruktorlardır. Bu oyuncaqları xoşlayırlar. Onları yenidən yığsınlar, onlardan fantaziyalarla yeni oyuncaqlar düzəltsinlər, xüsusi kubiklər. Amma elə uşaqlar var ki, onlar ümumiyyətlə yaradıcıdırlar. Daha çox, məsəl üçün, istəyirlər çoxlu oyuncaqlar olsun, onları danışdırsınlar və yaxud da ki, nə bilim, özləri yeni fantaziyadan nələrsə yaratsınlar və yaxud rəngləməni daha çox sevir uşaq. Yəni, ona görə də valideyn öz uşağını tanıyanda aşağı-yuxarı bilir ki, ona nə tip oyuncaq almalıdır. Digəri isə yaş məsələsidir təbii ki, alarkən. Bəzi oyuncaqların üstündə xüsusi olaraq qeyd olunur. Yaşlar, məsələn, 3 yaş üzəri və yaxud 5 yaş üzəri. Bu da dediyim kimi, həm o ölçü məsələsinə görə önəmlidir ki, xırda ölçüləri uşaq anlamaya bilər. Məsələn, kiçik yaşlı uşaq deyək, 1 yaşında uşaq plastinin nə olduğunu anlamaya bilər və onu dişləyə bilər, ağzına sala bilər. Bəzi, məsəl üçün, plastilinlər var ki, onlar xüsusi keyfiyyətsiz olduğu üçün rəngi çıxarır və yaxud tez quruyur. Bunlar da önəmlidir. Əgər valideyn, belə deyək də, boya ilə oynamasını istəmir heç bir halda uşağın, bu tip, məsəl üçün, belə bir barmaq oyuncaqlar var ki, uşaq xoşlayır, məsəl üçün, əlavə bir barmaq kimi ona gəlir və həm də boya ilə oynamış olur. Əslində, yaxşı olar ki, uşaq özü birbaşa barmağını boyaya vursun, yenə də o taktil hissin inkişafı üçün. Amma əgər valideyn sevmirsə, illa da deyir ki, yox, heç bir halda mənim uşağımın üstü bata bilməz və yaxud, belə deyim, boyanı heç bir halda istəmir uşağın əlinə dəysin. Ona görə də belə bu tipli bir oyuncaqlardan da istifadə edə bilərlər. Satışda yenə dediyim kimi hər tip oyuncaqlar var və ən önəmlisi uşağın həyatında oyunun və oyuncağın olmağını mütləq bunu belə deyək, hər valideyn əsas bir məsələ kimi götürməlidir. Məsələn, necə ki uşağa paltar alırıq, necə ki yemək üçün narahat oluruq, eləcə də oyun ehtiyacı üçün mütləq narahat olmalıdır valideyn və uşağın oyunlarının, kifayət qədər oyuncaqlarının olduğundan əmin olmalıdır. Dediyim kimi, oyun uşağın öyrənmə prosesidir. Bu proses onun üçün əyləncəli olmalıdır, yadda qalan olmalıdır və öyrədici olmalıdır. Çox sadə oyuncaqlar, məsəl üçün, heç bir şey öyrətməyən, deyək ki, nə bilim, daha çox uşağa aqressivlik öyrədən silahlar ola bilər, tapanca, avtomat və yaxud, nə bilim, əskər, sadəcə əskər oyuncağıdır, uşağa maraqlıdır, televizorda baxır, biraz məktəbdə vətənpərvərlik ruhunda söhbətlər aparılır, uşağa maraqlı gəlir. Amma bunlar uşağın həyatında çox da yeni bir informasiya vermir uşağa və onu yeni bir, belə deyək də, inkişaf etdirici bir məlumat deyil uşaq üçün. Var inkişaf etdirici oyuncaqlar, var əyləncəli oyunlar. Ona görə də valideyn özü büdcəsinə uyğun olaraq bölə bilər ki, uşağın həm öyrədici oyunlar olsun, həm ona maraqlı gələ biləcək oyunlar olsun, oyuncaqlar. Çünki bəzən uşaq sadəcə maşınla oynamağı xoşdur. Və digər belə xüsusi bir məsələ də ki, uşağı oyuncaqlarını danışdırarkən uşaq hər zaman özündən danışır. Əgər uşaqdan hansısa bir informasiyanı almaq istəyiriksə, yaxşı olar ki, onun oyuncaqlarını danışdıraq. Bütün uşaqlar demək olar ki, bunu xoşlayırlar. Məsələn, o gəldi, getdi, maması onu qoyub getmişdi. Evdə əgər konflikt varsa, bu mütləq ortaya çıxır. Uşaq anasından küsübsə, atasından küsübsə, bu mütləq ortaya çıxır. Ona görə də bu da bir valideynlər üçün bir, belə deyək,
model ola bilər uşaqlar üçün ki, necə oyun oynasın. Amma mütləq oyun uşaqların həyatında olsun və uşaqların öyrənmə prosesinin bir hissəsi də mütləq oyunlar və oyuncaqlar olsun. Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.